Gəncə hadisələrinin bir illiyi münasibəti ilə tərtib elədiyi hesabatı təqdim eləyəcək. Amma ilk öncə repressiya və işgəncələr nəticəsində həbsxanada qətlə yetirilən Gəncə məhbusu Aydın Qurbanovun xatirəsini saygı duruşur və Fatihə surəsi ilə yad edir. Zindanda həyatını itirmiş birinci və çox təəssüf ki, bəlkə də sonuncu məhbusumuzdur. Və bütün bu hadisələrə cəmiyyət statistik rəqəm kimi yanaşdıqsa, yəqin ki, bunun davam edəcəyi də şübhə doğurur. Və Gəncə hadisələri haqqında çox yazılıb, çox deyilib, hamımızda buradakı iştirak edənlər bu və digər dərəcədə bu hadisələrin məhkəmə proseslərində olublar və bu prosesləri izləyənlərin yazıları ilə tanış olurlar. İndi isə obyektiv olaraq uzun zəhmət bahasına yaradılmış hesabatı Repressiya və İşgəncələr Əleyhinə Komitənin üzvü Muxtar bəy Gülləliyev təqdim edəcək. Bu nöqtədə söz sizdir. Çox sağ olun. Hörmətli xanımlar, hörmətli bəylər, hörmətli valideynlər, əziz media mənsubları, hörmətli keçmiş siyasi məhbuslar və onların ailələri, hamınızı bir daha salamlayırıq və çox təəssüflər olsun ki, biz bugünkü toplantımıza çox bir bədbin notlarla başlayırıq. Rövşən bəyin də qeyd etdiyi kimi, bu günləri gecə saatlarında Gəncə məhbuslarından biri, sizin hamınızın tanıdığınız və son zamanlar davamlı olaraq onun səhhətinin ağır olduğunu bildirərək azadlığa buraxılmasını təkidlə tələb etdiyimiz Aydın Qurbanov dünyasını dəyişib. Allahdan bizə rəhmət diləyirik və eyni zamanda mən qeyd etməyi özümə borc bilirəm ki, Aydın Qurbanovun ölümünə görə birbaşa bugünkü hakimiyyət məsuliyyət daşıyır. Hakimiyyət onu şərləyib, naxdan həbs etdi, ağır işgəncələrə məruz qoydu və Aydın Qurbanov bu işgəncələrin nəticəsi olaraq dünyasını dəyişdi. Biz bunu qeyd etməliyik, bildirməliyik və bu günləri o dəfn olunur. Allah ona rəhmət eləsin və məndə olan məlumata görə bizim bir çox valideynlər də həmin onun dəfn mərasimində iştirak etdiyinə görə bugünkü toplantıya qatıla bilmirlər. Amma mən çox istəyərdim ki, ölkə ictimaiyyəti bu hadisəyə biganə qalmasın. Növbəmizi gözləməyəcəyim. Gəlin, hər bir şəxs öz vətəndaşlıq borcunu yerinə yetirib öz haqqını tələb etsin. Rövşən bəyin də qeyd etdiyi kimi, Repressiya və İşgəncələr Əleyhinə Komitə olaraq biz Gəncə hadisələrlə bağlı hesabat hazırlamışıq və həmin hesabat burada bizim qarşımızdadır. Mən bu hesabatı deməli sizə göstərmək istəyirəm. Bu hesabatdır və hesabatda Gəncə hadisələrlə bağlı topladığımız demək olar ki, xeyli məlumatlar əks olunur. Bu məlumatlar Gəncə hadisələrinin baş vermə səbəbi, hadisələrin gedişi, hadisələrin təfərrüatı, nəticələri, onun yaratdığı fəsadlar haqqında ətraflı bilgilər burada əks olunur. Mən təbii ki, bu hesabatı geniş olduğu kimi sizlərə təqdim etmək imkanında olmayacaq, bu mənada ki, vaxt etkisi baxımından. Yəni, bu vaxtınızı alacaq sizin. Amma mən məcburam ki, burada bəzi məqamları sizlər üçün, deməli, qeyd edeyim. Bildirdiyim kimi, bu hesabat Repressiya və İşgəncələr Əleyhinə Komitənin tərəfindən hazırlanıb. Hesabatı hazırlamaqda məqsədimiz Gəncə hadisələrinin hadisələri işıq tutmaqdır və bu hadisələri doğuran səbəbləri ətraflı şəkildə nəticələrlə birlikdə təqdim etməkdir. Və hesabat məlumat üçün qeyd edir ki, birinci hissə adlanır hələ. Yəni, hesabatın inşallah davamı olacaq. Hesabatın girişində ümumi məlumatlar əks olunur. Bu ümumi məlumatlarda Gəncədə baş verən hadisələr ümumi şəkildə təsvir olunur.
Növbəti mərhələ hesabatın hazırlanması məqsədidir, metodologiyasıdır. Yəni bilirsiniz ki, biz bu hesabatın hazırlanması üçün baxmayaraq ki, bir sıra informasiyalara çıxış imkanları məhdud olub, valideynlərlə görüşmüşük, ittiham aktlarla tanış olmuşuq, təqsirlənən şəxslərlə bağlı, məhkəmələrdə iştirak etmişik, tərəfləri dinləmişik, təqsirlənən şəxslərin özlərinin deməli fikirlərini dinləmişik, dövlət ittiham tərəfinin, müdafiə tərəfinin və s. fikirlərini deməli dinləmişik və bu sənəddə bu təhlillər əsasında deməli ərsiyə gəlib. Bilirsiniz ki, Gəncə hadisələrinin baş verməsi ilə bağlı keçən illəri 2018-ci il iyulun 3-də şəhər sakini Yunus Səfərov tərəfindən Gəncənin o zamanki icra başçısı Elmar Vəliyevə qarşı və onun mühafizəçisinə odlu silahdan atəş açıldı və hər iki şəxs yaralandı. Və həmin ərəfədə həmi Yunus Səfərov özünün bildirdiyinə görə və həm də dövlət qurumlarının, o cümlədən Prezidentin İctimai Siyasi Məsələlər Köməkçisi Əli Həsənov Haşmətin mövqeyini ifadə edərək bildirdi ki, bu, məişət zəmində baş vermiş kiçik bir məsələdir və narahatlıq əsası yoxdur, Elman Vəliyevin də vəziyyəti çox normaldır, xatırlayırsınızsa. Amma həmin ərəfədə bilirsiniz ki, nə qədər qəribə olsa da, nə qədər təcrübli olsa da, sui-qəsdə güllələnməyə məruz qalan Elman Vəliyev yox, bu prosesi həyata keçirən Yunus Səfərov insanlar tərəfindən, cəmiyyət tərəfindən müdafiə olmağa başladı. Və hətta bir sıra yerlərdə Yunus Səfərov qəhrəman kimi təqdim olunurdu, yəqin xatırlayırsınız. Təbii ki, Yunus Səfərovun Elman Vəliyevə atdığı bu güllər əslində onun vasitəsilə Haşmətə vurulan zərbə idi və Haşmət də bunun fərqində oldu və bu hasarı boşa buraxmaq istəmədi. Dərhal bilirsiniz ki, Yunus Səfərovun polis şöbəsində işgəncələrə məruz qalmasını əks etdirən qanlı şəkildə onun fotoları yayıldı. Və bu fotolar mesajlarla birlikdə iyul ayının 5-dən başlayaraq Gəncə şəhər sakinlərinin WhatsApp qruplarına göndərildi. Onlara Yunus Səfərovu tək qoymayaq, işgəncələrə etiraz eləyək. Elmar Vəliyevin ailəsi Gəncədən çıxarılsın mesajları yazaraq insanları 10 iyulda Gəncə şəhər icra hakimiyyətinin qarşısında binanın önünə toplanmağa mitinq keçirməyə çağırılır. Və bu mitingi keçirənlər o gündə, bu gündə müəmmalı adamlardır, kimlər təşkil edirlər. Və bilirsiniz ki, bunun ardınca deməli ayın 10-da məlum hadisə baş verdi. Və nə yaxşı ki, biz bu hadisələri həm araşdırdıq, həm də həmin hadisələrin müxtəlif rakuslardan görüntülərini əks etdirən çəkilişlər məhkəmələrdə göstərildi. Məhkəmə proseslərində biz baxdıq ona və geri gəlmişəm bildirim ki, məhkəmə proseslərində deməli, həm bizim siyasi məhkusları müdafiə mərkəzinin üzvləri, həm repressiya və işgəncələrlə komitənin üzvləri, həm də digər ictimai siyasi fəallar iştirak edilir və üst-üstə biz 70-dən çox ən azından bu məhkəmə prosesində iştirak etdik və orada baş verənlərin daha yaxından tanış olduq. Nə göründü? Göründü ki, orada deməli, qətlin baş verməsi açıq-aşkar öz əksini tapdı. Mən burada bir detal mühaşiyə çıxıb bildirim ki, məhkəmədə ifadə verən Gəncə və Kəpəz rayon polis idarəsinin yüksək rütbəli əməkdaşları bildirdilər ki, iyul ayın 10-da Gəncədə belə bir ixtişaşın olacağı, mitingin kesiləcəyinə dair bizdə məlumat var idi. Rəhbərlik bizi idarəyə yığdı və bizi məlumatlandırdı, eyni zamanda təlimat verildi ki, Gəncədə ixtişaş gözləndir və polis hazırlıq vəziyyətinə gətirildi. Siz təsəvvür edirsiniz nə deməkdir bu? Deməli, polisdə öncədən belə bir məlumat olub. Amma hadisə günü iyul ayın 10-dan başlayaraq polislərdən bütün silahlar, hətta tabi silahlar təhvil alınıb. Eyni zamanda qorucu vasitələr təhvil alınıb onlardan. Və Gəncədə mitingin keçiriləcəyi yerin deməli, nəzarətə götürmək üçün heç bir addım atılmayıb. Belə deyək ki, meydan tam insanların ixtiyarına verilib. Halbuki bilirsiniz ki, Bakıda biz normal şəkildə nəinki mitinglər keçirməyə, adi ziyarətlərlə, şəhərlər xiyabanı ziyarət edəndə, Məhəmməd Əmin Rəsulzadənin abidəsini ziyarət edəndə polis nə qədər aqressivliyi nümayiş etdirir və insanları həbs edir, insanları deməli, zorakılığa məruz qoyur və s. və ilaxıq hərəkətlər hep ciddi nəzarət tədbirləri həyata keçirilir. Amma həmin gün Gəncədə mitinq deyilən o aksiyanın başlama sərəfəsində heç bir qabaqlayıcı tədbir görülmür. İnsanlar çox rahat şəkildə meydanlara daxil olurlar. Əslində baxanda çox böyük insan da yoxdur. Təxminən bizim sayımıza görə, hesabımıza görə bir 70-80 nəfər orada adam olur təxminən. Və
Meydanda həmin hadisənin əsas iştirakçısı olan, əvvəllər məhkum olunmuş və axtarışda olan Rəşad Böyükşev adlı şəxs əlində deməli, uzun bir 40-50 cm təxminən xəncərlə iki polis əməkdaşına silahsız, müdafiəsiz qoyulmuş, yüksək rütbəli, Gəncə və Kəpəz rayon səhv etməmsə əməliyyat işləri üzrə rəis müavini İlqar Balakişiyev və Səməd Abbasova hücum edib onları deməli qətlə edilir. Yəni onlara qətlə səbəb olacaq zərbələr edilir və digər polis əməkdaşına hücum edilir. Amma bu zaman biz nə baş verdiyini görürük? Hasilə zamanı digər polis əməkdaşları heç bir müqavimət göstərmir və Rəşad Böyükşiyevin zərərsizləşdirilməsi üçün demək olar ki, istifadım atmır. Əslində, bəzi polislər burada gözləmə mövqeyində durur, seyirçi mövqeyində durur, özünü görməzliyə vurur, bəzi telefonla danışır, bəzilər üzr istəyirib ifadəyə görə arxasını Rəşada çevirib meydanı tərk edir. Və həmin bu Rəşad Böyükşiyev əlində xəncər meydanın o başı bu başına gedir, qışqırır, orada müəyyən şüarlar səsləndirir və necə meydana girmişdi, o şəkildə də rahat meydanı tərk edir, əlində xəncərlə meydanı tərk edir. Yəni, və eyni zamanda öz görəvlərini, vəzifəsini lazımlı yerdə, məqamda yerinə getirməyən polis əməkdaşları vəzifə başında qalır bu gündə, amma polislərlə birgə həmin hadisələri müşahidə edən çoxlu sayda insanlar, gənclər bir ildən çoxdur ki, bu günləri həbsdə yaşayırlar. Baxın, məsələnin qısa mərzi, makifi budur. Sonraki günlərdə bilirsiniz ki, 8 nəfər Rəşad Böyükşiyev daxil olmaqla qətlə getirirlər. Yəqin ki, bu da ayrıca bir mövzunun söhbəti ilə hesabatda o barədə qeydlər var və onların silahlı olduğu bildirilir. Amma həmin şəxslərin güya polisə müqavimət göstərib, silahlı atışma həyata keçirdiyinə dair heç hansı bir fakt yoxdur, sübut yoxdur və bugünə qədər bu hadisələrlə bağlı əməliyyat çəkilişi təqdim olunmuyor, bilirsiniz ki. Yəni, bunun özündə çox böyük müəmmalar var. Və eyni zamanda hadisələr zamanı qətlə, hadisələrdən daha doğrusu sonraki müddətdə, səhvimiz İran 24-də qətlə yetirilmiş və hadisələr zamanı ümumiyyətlə Azərbaycanda olmayan Sərxani ağanın nəşi bir il keçməsinə baxmayaraq hələ də ailəsinə təhvil verilməyir. Yəni, mən bunu da deməli, qeyd etməyi özümə borc bildim. Gəncə hadisələrlə bağlı xeyli şübhəli məqamlar var. Mən qısaca olaraq bu fikirləri sizə bildirirəm. Çünki burada məndən sonra çıxışlı şəxslər var. Ən böyük ziddiyyətli məqamlardan biri və eyni zamanda ən çox sual doğuran məsələlərdən biri bu günləri hakimiyyət orqanları, hakimiyyət nümayəndələri Gəncə hadisələrində iştirak etmiş şəxsləri və həbs olunan şəxsləri dini radikal qurumlarla bağlayıb onları dini radikallar və terroristlər deyək tam edir. Amma hal-hazırda məhkəməsi gedən şəxslərin böyük əksəriyyətinin biz məhkəmədə iştirak edirik, dinlə heç bir əlaqəsi yoxdur. Hətta dinlə əlaqəsi olsa belə, bu o demək deyil ki, insanlar ittiham olmalıdır və ağır cəzaya, ağır ittihama məruz qalmalıdır. Eyni zamanda hakimiyyət burada bilərəkdən çox ciddi bir məsələni arxa plana keçirdi. Nədir bu ciddi məqam? Gəncə hadisələrinin baş vermə səbəbi dövlət başçısı tərəfindən ölkənin ikinci böyük şəhərinə təyin olunmuş Elmar Vəliyevin qanunsuz, zorakı, qeyri-etik, məmura yaraşmayan, bizim adət-ənələrində yaraşmayan hərəkətləri olur. Çox təəssüflər olsun ki, hakimiyyət bu günləri bu məqamı arxa plana keçirdir və hadisənin əsas təhrikçisi, əsas baş verən, deyək ki, rol olan və bu proseslərin yetişməsinə rəvac verən şəxsi arxa plana keçirdir. Təbii ki, biz bu deməli fikirləri deməklə Yunus Səfərovu ya Rəşad Böyükşiyevin əməllərini təqdir etmirik. Biz bütün hallarda terroru məqsədə çatmaq üsulu kimi pisləyirik və qəbul etmirik. Zorakılığı adam öldürmənin əleyhinəyik. Hesab edirik ki, bütün məsələlər qanun çərçivəsində həll olunmalıdır. Amma eyni zamanda biz bu məqamda qeydləri özümüzə borc bilirik. Bu məsələnin bir tərəfidir. Gəncə hadisələrlə bağlı digər deməli mühüm məqamlar və ziddiyyətli məqamlar. Mitinqlərin keçirilməsinə təhrik olunan əsas faktorlardan biri polis şöbəsində Yunus Səfərovun şəklinin qan içində ölümdür və də çəkilib yayılması. Bilirsiniz ki, polis bölməsində heç kim bu şəkli kənardan çəkilib yaya bilməz. Bu polis bölməsindən çəkilib yayılır. Və bugünə qədər bu şəklin yayılması ilə bağlı heç kim məsələ cəlb olunmuyor və heç bir araşdırma aparılmıyor. Bu birinci məsələ. İkinci məsələ, mitingin təşkilatçılarının indiyə qədər müəyyən olunmaması.
həmin çağırışları edən, həmin mitingi təşkil edən, Gəncə sakinlərinin WhatsApp qruplarından mesajlar göndərən şəxslərin məsul cavab olunmaması. Üçüncü məsələ, hadisə günü, hadisədən bir gün əvvəl Gəncə polisi hazırlıq vəzifəsində gətirilsə də, ayın 10-da, iyul 10-da onlardan silahın və mühafizə vasitələrinin alınması. Dördüncü məsələ, İlqar Balakişiyev və deməli, Səməd Abbasovun silahsız, müdafiəsiz şəkildə meydana buraxılması və belə deyək ki, onları tək buraxılması, yəni müdafiə olunmaması lazım səbəbdə. Növbəti məsələ, Rəşad Böyükşiyevin çox asanlıqla meydana daxil olması, baş mərkəzə məhkum olub, axtarışda olub, əlində xəncər meydana girməsi, meydan o baş bu başına getməsi, polislərə xəsarət yetirməsi, digərlərinə hücum etməsi və onun çox sərbəst şəkildə meydandan çıxıb getməsi və polislərin heç bir müdaxilə göstərməməsi ziddiyyətli məqamdır. Və Gəncə ixşaçlarının, 10 iyulda ixşaçlarının törənməsində əsas təhrik edici qruplardan olan çarşab geyinmiş şəxslərin orada iştirak etməsi, polislərə saxsı qablar, çaynik və digər əşyalar atması, həmin şəxslərin bugünə qədər qəsdə cavab olunmamasıdır. Mən bu mesajda qısa-qısa verirəm ki, yəni də fikrimi onsuz da mən çatdırmaq üçün deyirəm, bilirəm, bilirsiniz əslində. Sadəcə vaxtdan istifadəyə mən qısa-qısa bu fikirləri deyirəm. Sonraki günlərdə isə insanların kütləvi şəkildə deməli həbs olunması və eyni zamanda bayaq qeyd etdiyim kimi 8 nəfərin müəmmalı şəkildə qətlə yetirilməsi. Bütün bunlar hamısı Gəncə hadisələrinin görünməyən tərəfləri, ziddiyyətli məqamları və açıq qalan suallardır. Və hesab edirik ki, istintaq orqanları bu suallara cavab verməlidir. Və Gəncə hadisələrlə bağlı bir çox məktəblər, bir çox sirlər məhz bu suallarda gizlənir. Gəncə hadisələrlə bağlı bayaqları biz qeyd elədik. Risk prokurorluğunun məlumatına görə 77 nəfər haqqında deməli, məhkəmə qərarına həbs qəti imkan tədbiri seçilib. 11 nəfər axtarışa verilib. Və eyni zamanda, deməli, ikisi polis olmaqla 10 nəfər qətlə yetirilib. Dünənləri, ya daha doğrusu bu axşam Aydın Qurbanovun ölümü isə bu sırada hesab edirəm 11-ci şəxs olaraq, deməli, tarixə keçir. Yəni biz bunları unuturuq və bunlar hamısı bu hesabatda ətraflı şəkildə əks olunur. Gəncə hadisələrlə bağlı mən təbii ki, toxunacağım əsas məsələlərdən biri İki məsələ var, mən onları da deyib fikrimi yekunlaşdırıram. Bunun bir işgəncə faktlarıdır, biri isə istinadda və məhkəmədə yol verilmiş pozuntulardır. Əslində, əgər işgəncə faktları ilə, işgəncə halları ilə ifadə alınıbsa, bizim burada hörmətli hüquqşünaslarımız iştirak edir və başa namizəd məlum olmaqla, işgəncə altında alınmış ifadə möhtəbər sübut kimi qəbul ola bilməz. Sübut kimi qəbul ola bilməz və istir yerli qanunvericilik, istir beynəlxalq qanunvericilik bu halı qətiyyətli şəkildə təqsib edir. Amma çox təəssüflər olsun ki, Gəncə işində həbs olunan, demək olar ki, bütün şəxslərə son illərin, mən deyərdim ki, ən amansız işgəncələri verdi. Deyilənə görə, bizim məlumata görə, apardığımız araşdırmaya görə Gəncə hadisələrinə bağlı ən azından 200 nəfər həbs olunur. Amma şahidlər və valideynlər bu rəqəmin 500-dən yuxarı, bəzilər isə 1000 üzərində olduğunu bildirirlər. Və həmin şəxslər o qədər çox olub ki, onlar təkcə Gəncədə, deməli, Kəfəz və Nizami rayon polis dairələrində yox, Şəmkir, Tovuz, Mingəçevir, Yevlax, Göranboy, Samux və digər rayon polis şöbələrinə aparılıb. Təqsirlənən şəxslərin məhkəmədə verdiyi ifadələrə görə həmin şəxsləri elə kallola döyülmüşlər. Və sonrakı müddətdə o şəxslərə çox böyük amansız işgəncələr verilir. Bizim hesabatda həm 98 nəfər Gəncə valideynlərinin müraciətləri var, işgəncə faktı ilə bağlı biz həmin məktubu da dərc eləmişik. Eyni zamanda bu yaxınlarda təqsirlənən şəxslərdən biri Bəkirəm Əliyev deməli bizə məktub göndərdi. O başına gələn işgəncələri olduğu kimi orada yazdı. Biz həmin məktubu dərc etdik burada. Yəni o məktub hesab edirik ki, bu işgəncə faktlarının deməli ortaya çıxması ilə bağlı çox ciddi faktları özündə əks etdirir. Məhkəmədə ifadə vermiş Vaqif Əşrafovun deməli fikirlərini qeyd etmişik. Orxan Yağınəliyevin fikirlərini əks etdirmişik. Toğrul Verdiyevin fikirlərini yazmışıq. Və Gəncə hadisələrlə bağlı ən azı zəhlə hal odur ki, burada
bəzi iki qardaş var, iki, məsələn, iki qardaşlar həbs olunub. Sonra ata və oğul var, Bayramov, Rauf və deməli, Hüseyin Bayramov həbs olunub və təsəvvür edin ki, atanı oğlun yanında, oğlu atanın yanında deməli, ağır işgəncə verib döyüblər və birini ataqliyin edilən sistemə bağlayıb döyüblər, o birisinin barmağını qap arasında qoyub döyüblər, üzr istəyirəm xanımlardan onları soyundurub döyüblər, qollarına qanlar vurub döyüblər və insanlara, təbii ki, mən burada bütün o faktları sadalmaq imkanlarımız məhduddur, o qədər ağır işgəncə veriblər ki, məhkəmədə özləri bildirdilər ki, bizə verilən işgəncəyə dözməyərək biz özümüzə qəsd eləmişik. Bəziləri deməli, damarlarını doğrayıb, bəzisi götürüb deməli, müstəndiqin tapançasından özünə ateş açıb, nə yaxşı ki, həmin tapança boş olub. Və çox-çox burada dəhşətli faktlar var və mən sizə deyim ki, bəli, aramızda 70 yaşına çatmayan uşaq da var, Emil Məmmədov səhv etmirəmsə, yəni həmin şəxslər çox amansız işgəncələrə məruz qalır. Yəni, gəncə işi, mən yalnız onu deyə bilərəm ki, son illər bizim tariximizdə həyata keçirilmiş ən zorakı, kütləvi həbslər və kütləvi ağır, amansız işgəncələrlə müşahidə olunan hadisələrdir. Burada inciməsinlər, təsəvvür edin ki, bu hadisələrin işgəncənin miqyasına, dəhşətinə görə bu hadisələr nardaran hadisələrini kölgədə qoyur. Bu hadisələr yalnız tərtər işgəncələrlə müqayisə oluna bilər. Və son bizim tariximizdə, tam səhəmini deyirəm sizə, mən neçə ildir bu prosesləri araşdırıram, belə işgəncə halları olmuyor. Vətəndaşa qarşı belə qəddarlıq olmuyor. Vətəndaşa qarşı bu cür zorakılıq olmuyor. Və çox təsir olsun ki, bu günləri bu siyasət davam edir və biz bir neçə saat bundan qabaq biz gəncə bir məhbusunu Aydın Qurbanovu itirdik və Aydın Qurbanov məhz həmin amansız işgəncələrin qurbanı oldu. Mən hamınızdan çox üzr istəyirəm, amma hesab edirəm ki, bu məlumatı və bu hissiyanı mən oxumalıyam sizlərə. Yəni, gəncə işində günahsız vətəndaşlara amansız aşırı işgəncə vermiş vəzifəli şəxslərin siyasını mən istəyirəm sizlərə çatdırıram. Bu çox önəmli bir məsələdir. Yəni, və istəyirəm ki, bu onu ictimaiyyət həmin insanlar tanısın, bilsin, onları həmi ictimai qınağa gətirsin. Həm də aidiyyəti qurumlar azacıq da olsa, qanunlara hürmət edirlərsə, həmin şəxslər haqqını ciddi ölçü götürsün. Kimdir bu şəxslər? Orxan Babayev. Bilirsinizmi Orxan Babayev kimdir? O polis deyil. Gəncə işində həbs olunan şəxslərə işgəncə edilənlərin başında dayananlardan biri Respublika Prokurorluğunun yüksək vəzifəli əməkdaşı Orxan Babayev olub. Fikir bilirsin, nə deməkdir bu? Deməli, artıq prokurorluq əməkdaşları işgəncəyə cəlb olunur. Orxan Babayev, Baş Prokurorluğun Ağır Cinayətlərə Dair İşlər üzrə İstintaq İdarəsinin müstəntiqi. Ədalət Sadıqov, Gəncə Şəhər Nizami Rayon Polis İdarəsinin keçmiş rəisi. Bayramov Samir Dövlətoğlu, Gəncə Baş Polis İdarəsinin Postpatrol Xidməti Taborunun rəis müavini polis baş leytenantı. Şahid Musayev, Gəncə Şəhər Kəpəz Rayon Polis İdarəsinin Cinayət Axtarış Bölməsinin rəisi. Vüqar Qarayev, Gəncə Şəhər Polis İdarəsinin rəis müavini. İsmailov Əfqan Teymuroğlu, Nizamlı rayonun Cinayət Axtarış Şöbəsinin baş əməliyyat müfəkkili. Rüstəmov Şirxan Salmanoğlu, Gəncə Şəhər Baş Polis İdarəsinin saxlama yerinin nəzarətçisi. Tağıyev Ələsgər İsrafiloğlu, Gəncə Şəhər Nizamlı rayonun Polis İdarəsinin İTB-nin rəisi polis mayoru. Abbasov Bəxtiyar Füzuloğlu, Gəncə Şəhər Nizamlı rayonun təmas hissəsinin əməkdaşı, polis baş serjantı. Mehdiyev Erşən Əvəzoğlu, Gəncə Şəhər Kəpəz rayon Çevik Polis Alayının əməliyyat müfəkkili. Əskərov Nizami Kərəmoğlu, Gəncə Şəhər Kəpəz rayon Polis İdarəsinin əməkdaşı, polis mayoru. Məhərdanov Pərviz Rəmiyyəddinoğlu, Gəncə Şəhər Nizami rayon Polis İdarəsinin əməkdaşı, polis leytinantı. Verdiyev Sənay Dunayoğlu, Gəncə Şəhər Nizami rayon Polis İdarəsinin əməkdaşı. Qurbanov Vüsal Rəcəboğlu, Gəncə Şəhər Kəpəz rayon Polis İdarəsinin əməkdaşı, baş əməliyyat müfəkkili. Məmmədov İlqar Ələsgəroğlu, Gəncə Şəhər Baş Polis İdarəsinin müfəqqəti saxlama yerinin əməkdaşı. Hüseynzadə Hüseyin Ceyhunoğlu, Gəncə Şəhər Kəpəz rayon Polis İdarəsinin əməkdaşı. Məmmədov Tacəddin Rasimoğlu, Gəncə Şəhər Baş Polis İdarəsinin saxlama yerinin əməkdaşı. Eyni zamanda məhbusların ancaq adlarının eşitdikləri, hansı vəzifənin daşıdıqlarına xəbəri olmayan aşağıdakı şəxslər istintaq zamanı saxlanan şəxslərə işgəncə veriblər. Adları Rami, Sumqayıtdan olan Elmar adlı müstəntiq, Rafiq Şabanov, Ceyhun Nuriyev, Rasim Qurbanov, Knyaz, Zöhrar, Yusif, Xanlar, Cavanşir və digərləri.
İşgəncələr Gəncə şəhər Nizami rayon polis idarəsində, Kəpəz rayon polis idarəsində, Gəncə İqtisadi İstintaq Təşkilatında, Bakıda baş mütəşəkkil cinayətkarlara qarşı mübarizə idarəsində. Bandaxtır deyilən yerdə deməli bu işgəncələr verilib. Və digər polis bölmələrində. Deməli, mən fikrimi yekunlaşdırıram, hörmətli toplantı iştirakçıları. Və biz bayaq qeydiyyatlı məhkəmələrdə iştirak etdik və eyni zamanda məhkəmədə çox sayılı pozuntuları qeyd aldıq və tərəfimizdən bu pozuntular burada qeyd olunub, hamısı ardıcıllıq sırrı ilə və hesab edirəm ki, məhkəmələrin monitoringi bölümündə bu istəyən tanış ola biləcəksiniz. Eyni zamanda hüquq arayış bura əlavə olunub, bizim hüquqşünaslar tərəfindən hazırlanmış hüquq arayış hesabata əlavə olunub və gəldiyimiz nəticə nədir? Gəldiyimiz nəticə ondan ibarətdir ki, bizim apardığımız araşdırma göstərdi ki, bayaq qeyd etdiyim kimi Gəncə hadisələri son zamanlar baş vermiş və tariximizə keçən ən qanlı, ən zorakı kütləvi həbslərlə, işgəncələrlə müşahidə olunan bir hadisə oldu. Bu hadisənin baş verməsinin əsas səbəbi, əsas belə deyək, günahkarı ölkədə yürüdülən, həyata keçirilən yanlış idarə etmədir. Məmurların xalqa qarşı apardığı amansız, qanunsuz, qəddar, zorakı, laqeyd, səhlənkar münasibəti və davranışları olub. Çox təəssüf olsun ki, hakimiyyət bu xalqın ona verdiyi bu mesajdan lazımı nəticə çıxardıb. İstifadə etmək əvəzinə insanlara divan tutmaq, onları şəhərləyib, həbs etmək və bu repressiyaları həyata keçirmək yolunu tutub. Biz Gəncə işlə bağlı hesab edirik ki, tövsiyələrimiz var. Tövsiyələr nədir? Tövsiyələr ondan ibarətdir ki, Gəncə işi ilə bağlı ədalətli istintaq və ədalətli məhkəmə prosesi aparılsın. Təqsirlənən şəxslərə işgəncə edilən qeyri-insani münasibət göstərən bütün vəzifəli şəxslərin məsələ cəlb olunsun. Gəncə hadisələrə bağlı qətlə yetirilən şəxslərin işi yenidən araşdırılsın. Lazımı təhlükəsiz tədbirləri görülmədən onların öldürülməsində iştirak edən şəxslərin məsələ cəlb olunsun. Hazırda məhkəməsi gedən, günahı suhta yetirilməyən bütün şəxslərə bəraət verilsin və onlar məhkəmə zalından azadlığa buraxılsın. Gəncə hadisələrlə bağlı 10 il təyin olunmuş, razılaşdırılmamış mitingli çağırış edən təşkilatçıları və həmin gün meydanda polisə qab-qacaq şəxsi qablar atan çarşaflı şəxslər müəyyənləşib məsuliyyətə cəlb olunsun. Qanunsuz hədflər həyata keçirən insanların pul və zinət əşyalarını alıb qaytarmayan polis əməkdaşları müəyyən edilərək məsuliyyətə cəlb olunsun. Bilirsiniz ki, belə onlarla faktlar var. Gəncə şəhər icra hakimiyyətinin başçısının işlədiyi müddətdə yol verdiyi qanunsuzluqlara, məmura yaraşmayan qeyri-etik hərəkətlərə yol verdiyinə görə Elmar Vəliyevin əməlləri araşdırılsın və obyektiv hüquqi qiymət verilsin. Bu, bizim sizə təqdim etdiyimiz hesabatın qısa yığcam hissəsidir. Mən bir çox məqamları demədim və ümid edirəm bu hesabat dərc olmanda siz ətraflı şəkildə bu hesabatdan tanış ola biləcəksiniz. Mənim sizə deyəcəklərim bu qədərdir. Allah Aydın Qurbanova rəhmət eləsin, yerdə qalanların qapısını açsın və hamını qanun çərçivəsində vətəndaşlıq mövqeyini ifadə etməyə, haqqımızı tələb etmək uğrunda birgə mübarizəyə çağırıram. Çox sağ olun. Bilirsiniz ki, bu repressiya və işgəncələr əleyhinə komitənin ilk geniş hesabatıdır və Gəncə işi ilə əlaqədar. Yəni, tərkib olunmuş hesabatdır. Təbii ki, Oktar bəy qeyd elədi. Bu, qısa, belə demək olar ki, arayış formasında deyildi. Amma hesabat gördüyünüz kimi, yəni, genişdir. Bütün detalları ilə və obyektiv sürətlə araşdırılır. Bu demək deyil ki, yəni, bununla da yəni, məsələ yekunlaşmış hesab olunur və məhkəmələr davam edir, hələ başlamayan məhkəmələr də var Gəncə hadisələrinə qədər. Biz monitoringimizi davam elətdirəcəyik və bütün hüquq pozuntuları və bütün işgəncə faktlarını obyektiv olaraq, araşdırılaraq düzgün hüquqi qiymət verilməsinə nail olmağa çalışacaq. İndi hər halda çünki bu günümüz acı xəbərlə də başlasa da, amma biz yalnız bir gün üçün yaşamırıq. Nə qədər ki, yəni bu ədalətsizlik aradan getməyib, yəqin ki, bunun sonuna qədər bu məsələni davam etdirməliyik. İndi buyurun, bizim tanınmış hüquqşünasımız namizədlər, buyurun. Mən də öz növbəmdə hər birinizi salamlayıram. Şəkür edirəm ki, bu hadisə ilə bağlı rapportu
qazandığınız öz növbəmdə bu hesabatı daha çox əziyyət çəkərək ərsəyə gətirmiş Oktay bəyə təşəkkür edirəm, hamınıza çox bu əziyyət çəkdi. Bugün biz bura toplaşmağımızın başlıca məqsədi Gəncə hadisələri ilə baş vermiş, hadisələrlə bağlı baş vermiş işgəncə faktlarının araşdırılması, cəmiyyətə çatdırılmasıdır. Oktay bəy bir neçə mühüm məqamı sizin nəzərinə çatdırdı. Yəni, bizi bu məsələlərdə maraqlandıran, narahat edən cəmiyyət olaraq ən başlıca hadisə, hadisələrdən sonra insanlara qarşı tətbiq edilmiş zorakılıq hadisələridir. Bilirsiniz, hüquqda belə bir prinsip var. Əgər istintaq və məhkəmə orqanları baş vermiş hadisəyə düzgün hüquqi qiymət vermək üçün fəaliyyət göstərirlər. Şillənin, təpiyin, zorakılığın meydana girdiyi hallarda həqiqət artıq ikinci plana keçir. Yəni, orada doğrudan da, nə qədər çalışsan da bu həqiqəti aşkar etmək bir müşkül məsələyə çevrilir. Artıq 20-25 ildir ki, Azərbaycanda olduqca bir faciəvi bir məhkəmə hüquq sistemi formalaşdırılıbdır. Yəni, burada istintaq və məhkəmə orqanları baş vermiş hadisəyə düzgün bir qiymət vermək, araşdırmaq əvəzinə daha çox güc verirlər qollarına, təpiklərinə, işgəncələrə və bundan sonra da işgəncəyə məruz qalmış insanın verdiyi ifadə ümumiyyətlə doğru ifadə ola bilməz. Heç təsadüfü deyil ki, bütün dünyada işgəncələrlə əldə olunmuş hüquq sübutları sübut kimi qəbul edilmir bir mənalı şəkildə. İndi baxın, bu hadisələrlə bağlı insanların dindirilməsi zamanı elə bir insan yoxdur ki, ona qarşı fiziki zorakılıq tətbiq olunmasın. Oktay bəy qeyd elədi, bu fiziki zorakılıqlar elə belə zorakılıqlar olmayıbdır. Bu, insana qarşı yol verilməsi mümkün olmayan zorakılıqlar olub ki, nəticəsində biz görürük, hələ bundan sonra görəcəyik ki, o fiziki işgəncələrə məruz qalmış şəxslər olduqca sağlamlıqlarını çox güclü sürətdə itiriblər ki, birinin də nəticəsini biz böyük gördük ki, demək, o təqsirləndirilən şəxslərdən biri dünyasını dəyişdi. Çox qəribədir. Bu, bilirsiniz, bildiyiniz kimi ağır işgəncələrə məruz qalaraq fiziki sağlamlığını itirmiş şəxslər, yəni hal-hazırda istintaq təcrübəxanalarında saxlanılır. Onların həm saxlanma şəraiti, həm onlara tibbi kömək göstərilməsi də aşağı səviyyədədir. Dəfələrlə onların vəkilləri məhkəmə qarşısında, məhkəmələr qarşısında vəsadət qaldırılaraq bu şəxslərin yəni fiziki durumlarının olduqca təhlükəli bir vəziyyətdə olduqlarını nəzərinə çatdırdılar. Nəsimi rayon məhkəməsinin hakimi, hansı ki bu işə baxmışdı, Əzər Tağıyev birbaşa müttəhimə deyir ki, həqiqətində mən görürəm ki, sizin artıq həyatınız sönmək üzrədir, ölüm qarşısındasınız, lakin mən sizi azadlığa buraxa bilmərəm ki, gedib evinizdə öləsiniz. Görünür ki, artıq bizim ölkədə məhkəmələr formal bir xarakter daşıyır. Bütün dövrlərdə insanlar bunları baş vermiş hadisələrin araşdırılmasına nöqtə qoyan, həqiqəti aşkar edən bir orqan kimi məhkəmələr üst tuturlar. Bizim məhkəmələr isə hakimiyyətdən tam asılı bir vəziyyətdədirlər. İstintaq və məhkəmə orqanları hakimiyyətdən tam asılı vəziyyətdədirlər və bunun ən bariz nümunəsi kimi Gəncədə baş vermiş hadisələrlə bağlıdır. Orada istintaq və məhkəmə orqanları sərbəst sürətdə baş vermiş hadisəni istintaq etməyiblər. Yalnız kimlərinsə göstərişi ilə bu hadisələrə istədikləri qanunu yox, istədikləri hüquq qiymət veriblər. Mən sizi inandırıram ki, bugün məsuliyyətə alınmış şəxslərin əksəriyyəti baş vermiş hadisələrdə heç bir təqsiri olmayan şəxslərdir. Lakin işgəncələrin mövcud olduğu, işgəncələrin başlıca istintaq metodu olduğu dövlətdə həqiqəti aşkar etmək mümkün deyil. Biz də bugün çalışmışıq ki, bu işgəncə faktlarını cəmiyyətə çatdıraq. Bugün ölkəmizdə baş verən, cəmiyyətdə baş verən qanunsuz hərəkətlər tək-tək deyil, sentinellərlə, tonlarla ölçülür. Və biz çox təəssüf ki, bu özbaşınaqların qarşısını almağa, cəmiyyətə çatdırmağa, araşdırmağa cəmiyyətdə bir apatiya var, və çox təəssüf ki, insanlar gözləyirlər ki, nə zaman onlarla da bu belə hadisələr baş verdikdən sonra qoşulurlar. Gəncə hadisələri bunu bir daha təsdiq edib göstərdi ki, cəmiyyətdə baş verən hadisələrə yalnız o hadisələr nəticəsində bu və ya başqa şəkildə zərər çəkmiş insanlar deyil, cəmiyyətin hamısı reaksiya edilməlidir. Gözləməməlidir ki, sabah onunla da belə bir hadisə baş versin. Biz gəncə hadisələrlə bağlı işgəncələrə məruz qalmış, təhsillərə atılmış şəxslərin valideynləri ilə
görüşlərimizdə də onların özləri də dəfələrlə bu məsələni xüsusi olaraq qeyd etdilər ki, bu günə kimi biz cəmiyyətdə baş verən hadisələrə reaksiya vermirdik. Elə bilirdik ki, bizim törədilən hadisələr bizdən həmişə yan keçəcəkdir. Lakin nə zaman ki gəldi, bizim özümüzün də, uşaqlarımızın da başına bir hadisə gəldi və biz də bu bilavəsdə bu məsələlərin şahidi olduq, ondan sonra qoşulduq bir məsələyə. Yəni cəmiyyətdə biz belə bir mesaj verməliyik ki, bu cəmiyyət gözləməsin ki, bu zorakılıqlar onların da övladlarına baş verilən, ailələrinə daxil, qapılarını döyürüb ailələrinə daxil olduqdan sonra reaksiya verməlidir. Hamı reaksiya verməlidir. Bugün həmən Gəncə hadisələrinin nəticəsində ailələr ki, bu zülmlərə məruz qalıblar, bütün cəmiyyət onları müdafiə etməlidir. Onların uşaqlarının başına gələn hadisələri biz ən böyük gücümüz çatan nədir? Ən azı cəmiyyətə, beynəlxalq təşkilatlara çatdırmaqdır. Mən düşünürəm ki, bugünkü hesabat da az da olsa bu məsələni cəmiyyətə çatdırmaq üçün bir addımdır və yəqin ki, gələcəkdə bu hesabatı bir neçə ilə tərcümə edib beynəlxalq təşkilatlar qarşısında da yayacaq ki, Azərbaycanda baş verilən hadisələrdən bütün dünya, Avropa beynəlxalq təşkilatları, müdafiə təşkilatları hal olsun. Bu qədər. Teşəkkür edirəm. Təbii ki, bütün cəmiyyətli düşündürür. Dağlara hadisələri baş verməyə bilər bunu. Niyə baş verdi? Bax, bunu orada yaşayan və bu günlərində məhbus həyatı yaşayanlar törətmək. Bunu Azərbaycan polisi elədi. Bu insanlar dinc insanlar idi və dövlətin bütün çağırışlarına hüquqi qayda qanun əsasında, yəni cavab verən onların çağırışına gələn insanlar idi. Belə görürsən, niyə belə hadisə törədildi və 6 vətəndaşımız həyatını itirdi və bugünə qədər də bu 6 vətəndaşa görə hələ heç kim məsuliyyətə cəlb olunmur. Kimdir onların yəni, qətlə yetirənlər? Bu hələ istintaq zamanda yəni, üzə çıxmadı. Və ardınca Gəncə hadisələri. Doktor bəy qeyd elədi, hamı bilirdi ki, Gəncədə bu çağırış var. Hamı bilirdi ki, bütün çevik polis alayından tutmuş, qvardiyadan tutmuş, xüsusi təyinatlıdan tutmuş, hamısı Gəncədəydi. Və nətər oldu bir dəfə gəldi əlində bir şəmşir, onu kəsdi, bunu doğradı, bunu öldürdü və başında saldaşlar çıxdı, getdi. Sonra müəmmalı şəkildə şəmşir ətrafında hala demişdilərsə, gəldi ora, ona bəd olunan şey vermək vəzə başına bir güllə vurdular, hələ onu da görən olmayıb. Və sonra da yoxa çıxdı bu adam, bununla da bu məsələ güvə həll elədilər, amma həll olunmayıb. Cəmiyyət, burada Namzət bəy qeyd elədi, hər kəs yəni bu ağrını, bu acını, bu yəni hüquqi nihilizmi özündə görməsə, biz bundan qurtula bilməyəcək, bu yəni bir mənalıdır. Mən indi burada Gəncə hadisələri ilə əlaqədar həbs olanlardan birinin valideynlərinə söz vermək istəyirik ki, Gəncədən bu hadisə ilə əlaqədar söz demək istəyən valideyn var mı? Zuhara xanım. Bu gün bir il tamamdır ki, bir mənim evladım yox, 75 nəfər evlad var. İçəridə həbsxanada yatırlar, onlar işgəncələrə məruz qalıblar, onlara içəridə çox işgəncələr verir. İşgəncələr nəticəsində də həmin bugün Aydın Qurbanov dünyasını dəyişdi. Bizim valideynlərdən burada çoxluq təşkil edə bilərdik. Biz onlar məlumat tutdular ki, bugün onun nəşri Gəncəyə gedəcək, ona görə onlar onun dəfnində bugün orada iştirak eləməlidirlər. Biz devlətimizdən tələb edirik bizim evlatlarımızı azadlığa buraxsınlar. Onlar deyirlər ki, əhv eləsinlər, biz onlara əhv istəmirik, biz onlara bəraət istəyirik. Ona görə ki, bizim bir ildir bu işdə qubadırlar ki, kameralar göstəriləcək, kameralarda göstərildi. Orada bəzi uşaqlardan oturublar, telefonla danışırlar və yaxud da evladımla skamikada oturub, evladımı gəzdirməyə çıxardan var. Mənim evladım heç orada kameraya düşməyib, bir ildə o içəridə yatır, biz onların azadlığını tələb edirik. Nəyə görə bu uşaqlara Aydın Qurbanov kimi onlara o qədər işgəncə verilirdi ki orada. Biz onlar oradan çıxandan sonra onların müalicəsində məşğul olmalıyıq ki, evlatlarımızı həyata qaytaraq sağlamını yerinə yetirək. Mənim evladımın evdə 2 dənə körpə evladı var, bir oğlu, bir qızı. Yəni onlar başsızdırlar, sahibsizdirlər. Mən öz həyat yoldaşımı itirmişəm. İndi o Aydın Qurbanovun həyat yoldaşını bilirəm ki, o indi sonra biləcək ki, həyat yoldaşını itirmək. Evlada atasız baxmaq necə bir məsuliyyətli işdir. Bizim evlatlarımızı azad eləsin. Yəni,
biz dözə bilmirik, nədir bunların qırağı? Deyəmir, biz kamerada göstərik, kameralar çıxırım, orada sübuta getirin ki, bunların nədə səhərləri var, günahları var. Bizi dönən icra başçısı qəbul elədi, sağ olsunlar elədilər, amma sübut yoxdur. Göstərsinlər bir dənə sübut, elədiklər cinayətə görə onların cəzasını versinlər. Cinayətdə əli olmayanları azad eləsinlər. Nəyə görə içərdə həbsxanada onları məhv edirlər? Olsun da bunlar həbsxanada yatıb çıxdıqlarına görə onların üstündəki qara ləkədir onları. Nəyə görə biz bunlara əhv istəyək ki, onların üstündə o ləkə qalsın, bunlara bəraət verir, azadlıq verir. Bu üstlərində ləkə olmasın bunlar, cavan var, bunların gələcəyi var, bir nəfər böyük, beş nəfər böyük. Bunların bəziləri var 23-27 statiya boyu. Bir 5 dəqiqənin içində, yarım saatin içində bunlar nə qədər cinayət işlədə bilərdilər ki, bunlara siz, dövlət bunlara, dövlət işçilər bunlara 27 statiya qoyublar. Bunları götürsünlər, ləv eləsinlər, işə düzgün baxsınlar, düzgün araşdırsınlar. Deyirlər, biz işə düzgün baxırıq. Necə işə düzgün baxırsınız ki? Gəlib qonşulardan soruşurlar, öyrənirlər ki, bunların evlən saqqalı insanlar kim gəlir? Mənim evladım səhər saat 8-dən işə gedir fəhləliyə, axşam saat 11-dən 12-də iki dənə körpə ailəsinin yanına təsir ki, onun uşağına 5 bal evinə çörək qulaq varsın. Bunu kimlərdən əlaqəsi ola bilər? Necə araşdırırsınız ki, bilmirsiniz ki, bunların, deyirsiniz, telefon danışırır. Bunların heç bir telefon danışığı yoxdur. Radikal dini qruplaşma deyirsiniz ki, bunlar göy qruplaşıblar. O uşaqların heç biri bir-birini tanımıyor. Bunları araşdırırsınız və biri ildir. Bəs tanımaya tanımaya, bunların nəfər qrup halında eləyirsiniz ki, qrup halında bunlara 8 il iş verirsiniz. Yəni biz valideynlər, yenə deyirəm, biz bugün çoxu təşkil edə bilərdik. Bizim valideynlərdən biri dünyasını dəyişib, həbsxanada bugün onun nəşrini aparmaq Gəncəyə, Qoldadına çoxları. Biz uşaqlarımıza azadlıq, bəraət istəyirik, həq istəmirik. Prezidentimizdən müraciət edirik ki, bizim işimizə düzgün baxılsın, düzgün baxılmır bu işlərə. Hər dəfə deyirlər ki, çatdıracaq, biz prezident aparatında dəfələrlə 72 prezident bizi qəbul eləsin, valideynlərin, anaların səsinə qulaq asın, sözünü dinləsin. Biz bu ölkənin vətəndaşı deyirikmi, biz başqa ölkədən gəlməkdik, biz də Azərbaycan vətəndaşıyıq. Rami Yusufov gəldi, Zakir Qarov gəldi, dedi ki, siz tərbiyyəsiz uşaqlar görürsünüz. Biz necə uşaqlar geçsinlər, bunlar maraqlar, əgər doğrudan araşdırırsınızsa, gedin öyrənin görün bu uşaqların əxlaqında, tərbiyyəsində hansının bir qüsurları var. Həbsxanada yatmayıblar, cinayət işlətməyiblər. İşlətməyə işlətməyəsiz, bari cinayətkar edib salırsınız. Bir indi içəridə yatırlar. Bunlara azadlıq yer verir. Bizim son sözümüz bunlara bəraət verilsin. Azadlığa çıxartsınlar. Hamısının evində, burada nişanlı olmalıydı, nişanlı qaytardı, ev olanlar var, boşanıblar. Mənim şəxsən yenə deyirəm, gəlinin oturub həyat yoldaşının yolunu gözləyir. Başqa gəlinlər də var onun kimi, qanacaqlı, mərfətli, namuslu, qeyrətli. Bunları niyə sahibsiz, başsız qoyursunuz? Bunları azad eləyin, geçsin, köpək olar. Həbsxanaya uşağını gətirən var, o tutmanda uşağının 3 ay var idi. Uşaq atasına yaxın getmədi. Bu nə deməkdir? Bu nə dərəcədir? Düzgündür ki, uşaq ücret bir yaşını keçirdi, uşaq atasını tanıb. Günahı olmayan evlat, nə tərəf? Bugün sabah uşaq böyüyəndə bu devlətə nə gözlə baxacaq, hansı gözlə baxacaq? Biz devlətdən bir nətər yumuşaqlıq müraciət eləyirik ki, bizim uşaqları azad eləsin. Yenə deyirəm, bəraət versinlər. Əhv eləməsinlər. Bu əhv eləsə, o uşaqların üstündə bir qara ləkəb ki, bunun bir günahı var idi ki, sən əhv elədi. Bunların günahı yoxdur. Günahsız yeri uşaqları siz nəyə görə əhv eləməlisiniz? Zoya xanımın dediyinə mən də şərikə və əvvəl olaraq bilmək istəyirəm. Qarşıda edilincə özümü təqdim edəyim. Mən Hüseyinzadə Elmir Namıqovun anası Hüseyinova Sivincəm. Əlavə olaraq onu demək istəyirəm ki, Zakir Qaralovun qəbuluna biz valideynlər getmişdik. Getmişdik ki, öz dərdimizi söyləmə və ümid elədik ki, bəlkə bizim dərdimizə şərik ola və ölçü götürürlər öz tərəfindən. Lakin Zakir Qaralov bizi hamımızı yox, 3-5 bir qəbul elədi və mən daxil olanda ora 4 valideynlə daxil olunur. Heç biz əyləşməmiş, Zakir Qaralov sanki bizi dinləməyə yox, öz fikrini bizə bildirməyə gəldi. O elə ağzına çıxan kimi dedi ki, bu hadisədə tutulan uşaqların hamısı cinayətkardır, hamısının əməlində cinayət var, heç bir uşaq orada elə belə tutulmuyubdur və heç bir uşağa orada işgəncə verilmirdi. Bir şillə belə olsun, heç kimə vurulmuyubdur. İşgəncə ilə bağlı mənə heç nə demeyin. Kimin ərzəsi varsa qoyun, qoyun, kimin sözü varsa 2-3 dəqiqə mənim vaxtımı almadan sözünüzü deyin, gelin. Çünki 30-35 nəfər hələ mənim qəbul edəsi adamlarım var. 30-35 nəfər hələ ora ən çox gəncə hadisəsi ilə bağlı valideynlər, dərdli valideynlər yoruşmuşduq, getmişdik.
Mən burdan ünvanlanıram Zakir Qaralova. Demək istəyirəm ki, Zakir Qaralova. 100 nəfərə kimi valideynlər evladların ağzından bu sözləri eşidirlər də. Hamısı eyni ağızdan eyni sözü deyirlər. Niyəcəli siz bir ehtimal qoymadınız ki, bəlkə bu sözlərdə bir həqiqət var. Bəlkə mən bunu bir araşdırım. Siz amma ağ yalanı bizim üzümüzə söyləyib dediniz ki, bağlayın bu söhbəti, heç bir işgəncə olmuyordu. İşgəncə faktlarını aşkara çıxartmaq üçün elə çox şey lazımdır. Bunu sübut eləmək 2x2-dir. Şəxsən mən hüquqi savadım olmayan insan, burada bir neçə amilləri sadalamışam ki, əgər istəyirsinizsə də bu işgəncəni aşmağa, aşkarlamağa, birincisi, bütün tutulan uşaqlar tutulan ilk gündən etibarən ayrı-ayrı kameralarda saxlanılıbdır. Heç bir uşaq heç birini görmüyübdü və onların hərəsindən ayrı-ayrı ifadə alınsa, ifadələr görəcəksiniz ki, bir çox məqamlar üst-üstə gəlir. O döyülmələrin yeri, üsulu, forması, eyni adamların adlarının çəkilməsi, uyğunluq olacaqdır. Bunun özü elə bir sübutdur. İkincisi, tutulan şəxslər özləri özlərinə şahid qismində çıxa bilərlər. Çünki bir çox uşaqlar elə gözləri görürlər, gözlərin qabağında döyülürlər. Üçüncüsü, bir çox tutulan uşaqların paltarları lifşünaslıq ekspedisiyasına göndərilibdir. Güya nə bilim, rəhmətliklərin bir paltarın lifi, o birisinin paltarın lifi uyğun gəlir. Bir absurd olan bir ekspedisiyadır, absurd. Tutulan, meydanda olan uşaqlar tutulan ilk gündən Nizami rayon polis idarəsinə gətirilibdi. Orada səhərə kimi onlar döyülübdü, koridorla bir sürütlüyüblər o uşaqları. O uşaqları polis işçilərindən koridor belə düzüblər, koridorun arasında döyə-döyə otuzdurublar maşına, maşının içində də onları döyə-döyə aparıb çıxardıblar rayon polis şöbələrinə və rayon polis şöbələrində yenə də bir sütkaları saxlayıb döyüblər və o döymələrdən sonra onların paltarlarını çıxardıb ekspertiza aparırlar. Hansı doğru rəydən söhbət gedə bilər burada? Əgər siz istəyirsiniz işgəncə faktını həqiqədən araşdırıb ortaya çıxartmağa, həmin o paltarları düzgün araşdırın və orada paltar sahibinin özünün qan izlərini görəcəksiniz. Və elə onun özü də sübutdur ki, buna zor tətbiq olunubdur. Sonra bir çox tutulan şəxslərə elə Nizami rayon polis idarəsində də təcili tibbi yardım üstünə gətirilibdir. Çünki uşaqlar o qədər döyüblər ki, hətta bir uşağa iki dəfə təcili yardım üstünə gəlibdir. Elə Verdiyev Şahin Səməndaroğluna təcili yardım gəlibdir. Hüseynzadə Oqtay Nazimoğluna təcili yardım gəlibdir. Və digər uşaqlara yadımda qalan yanı bunlardır. Elə o təcili yardımın sənədini baxsalar, görsələr, elə o kifayət eləyir. Sonra, iyun ayının 10-da, 11-də Nizami rayon polis idarəsinin video görüntüləri kameralar açsınlar, baxsınlar və orada həmin bu işgəncələrin özləri gözlərinə seyr eləyəcəklər. Bunun özü kifayət edir. Amma niyəsə bunların heç biri olmur. Və ümumiyyətlə, yəni mən dediyimdə ki, indi bunu mən görürəm. İndi mütəxəssis bunu araşdırsa, daha çox şeylər görər. Yəni bunların üstündə niyə keçilir ki? Niyə bunlar örtbastırı olur? Və işgəncə altında alınan ifadələr üzərində istintaq öz işini qurur, uşaqlarımıza ittiham sürür. Və sonra maddi sübutların arasında bu daş parçaları deyirlər, toplanan 9 ədəd daş parçası. Onu məhkəmə zalımıza bizim gətirdilər, göstərdilər. Ay başınıza dönüm, o daş parçalarısı elə bir mərmər daşlarıdır, yekə-yekə daşlardır. Yayın günü qolsuz futbolkada, daş şalvarda bu uşaq harasında qoyub o daşı gətirib çıxardı. Yaxşı daş deyirsiniz, var. Nətər oldu, paltarın ekspedizasını apardınız və bu daşların ekspedizasını yaparmısınız? Bir əl izlərinə baxardınız. Bəlkə o daş gedib hansı kimisə başına dəyibdi, harasında yaralıydı, bəlkə orada qan izləri var. Bir onları analiz eləyərdiniz, baxardınız ki, kimin orada əl izi var, kimin orada qanı var və biləcəkdiniz ki, bu daş kimə dəyib və kimin tərəfindən atılıbdı. Və bununla bağlı qaldırılmış vəsatətlər təmin olunmur. Məhkəmə də qərəzli gedir, istintaq da əzəldən qərəzli gedirdi. Bilmirəm hansı məqsəd daşıyır. Bizim uşaqlarımıza belə torba tikib, nə bilim mən, işlərini ağırlaşdırırlar. Məhkəmələrimiz artıq yekunlaşmaq üzrədir. Düzdür, bir neçə qrupdur. Artıq olanın ki, apellyasiya, bax, xanımın oğlunun ki, və digərlərində apellyasiya məhkəmələrdir. Amma bizim şəxsən mənim oğlum qrupu və digər bir qrup var ki, orada ağır-ağır maddələr qoyublar. Bilmirəm, hardan tapıblar o maddələri. 20-22 dənə maddələr qoyublar. 27 maddə, 23 maddə, 23 maddə. Onların hələ ki, məhkəmə istintaqı gedir. Amma bu heç bir vəsatətdə təmin olunmur. Və məhkəmə ucu yekunlaşmaq üzrədir. Bunlar bizim uşaqlarımıza neçə il verəcəklər, mən bilmirəm. Mənim oğlumun 24 yaşı var. Bu 24 yaşında bu uşaq, nətər deyim, belə
bir şikayət onun barəsində gəlməyibdir. Biz şayə söz eşitməmişik. Qohum, qonşu, qohum əqrəbə, dost bilir, hamısı bu uşaq hörmətlə yanaşır. Zəhmətkeş bir uşaqdır. Yay aylarında özdə maddi durumu zəif olduğuna görə iki işdə işdir. Səhər bir işinə gedib, axşam bir işinə gəlibdir. Nətər olur elə məhz 10 iyulda, axşam saat 8-dən sonra bu uşaq cinayətkar oldu? Nətər siz cinayətkarı yetişdirdiniz mənim uşağımı? Mən şəxsən bir ana kimi fəryad edirəm ki, mənim oğlumu kim cəlb eləyibdir o meydana? Niyə mənim oğlum maraq göstərsin, geçsin o meydana ki, siz də bax ona belə cinayətkar eləyib qoyarsınız ora? Artıq mən bilmirəm kimə müraciət edirəm, bu dövlətdə bütün qanunları döymüşük. Heç birinin nəticə əldə edəmirik, bizi eşitmirlər. Bir dövlət başçısının qapısı qalıbdır, dövlət başçısı da bizi qəbul edər. Bir də bu uşaqların çoxsunu dini radikal qruplaşma təyin edirlər. Bunlar İrana getdiklərinə görə namaz qıldıqlarına görə. Namaz qılmaq nə vaxtdan cinayət sayılır, nə vaxtdan cinayətkar sayılır. Mənim oğlum şəxsən deyir, araşdırırlar, nətər araşdırırlar ki, mənim evimdə o Orxan Babayev şərəfsizin yazdığı kitabdan qalır, mənim oğlumun xəstəlik kağızları var, hepatitdir. Hər dəfə İranda müalicə olunmağa gedir, xəstəliyinə görə gedəndə orada namaz qılır gəlir. Mənim oğlumu həbs eləyəndə orada mən getdim, onu da alırca rəisin otaqda getdim. Dedilər, oğlumun namaz qılandı, dedim, mən namaz qılandı. Dedilər, elə namaz qılandısa, deməli, həmən işə yürüsə dəstək olmağa gəlir. Ona görə də bu işlə əlaqədarlığına vermişdilər 25 tutqa, inzibati iş. 25 tutqanı gətirdilər, 4 ay elədilər. 4 ay, 8 ay elədilər. 8 ayda gətirdilər, indi 8 il iş verdilər bana. Bir də mən onu bütün millətimizə, xalqımıza eşitdirmək istəyirəm ki, o Mir Şahin kimdir o şərəfsiz, özünü jurnalist hesab edən, ona heç jurnalist demək düzgün dövülür. Ona o Milli Məclisdə həqiqi ad verirlər ki, sən Mir Şahin dövülsən, özü bilir nə ad verir ona. Yəni, orada danışır ki, bu uşaqların hamısını yerində güllələmək lazımdır. Ay şərəfsiz. Biz onu məhkəməyə verəcəyik. Biz səni məhkəməyə verəcəyik. Məhkəməyə verəcəyik. Sən bizim uşaqların hansı günahını, hansı cəzada işlə əlləri olduğunu görürsən ki, sən onların güllələməyini tələb edirsən. Sən kim olsan ki, biz o cürə saf evlatlar böyütmüşük, sən onların güllələməyini arzu olursan. Əli Həsənov deyir ki, bu uşaqların günahda bir işlə əlləri günahları olmasaydı, onlara iş verilməzdir. Sənin evladının başına gəlsəydin ki, sən nəinki bu boyda jurnalistlər, tüm dünyanı əyata qaldırardın ki, görüm sənin o evladının cinayətini örtbastır eləyədiniz. Amma bizim uşaqlarımızın subutsuzluğunu biz üzə çağıra bilib, bunlara göstərə bilmirik ki, bizim bu uşaqlarda heç bir cinayət dəyərləri yoxdur. Biz uşaqlarımızın, yenə deyirəm, azadlığını devlətdən tələb eləyirik. Devlət başçısına yanlış məlumatlar verir aşağıda oturanlar ki, yəni bu uşaqlar orada hansı ki bu cinayətdə əli olanların pulunu aldılar, azad elədilər. Hansı ki, eləsi var, heç mənim oğlum yəni kameraya da düşmüyüm, işdən çıxanda fəhlə uşaq, kasım uşaq, onu tutub aparıb pulunu aldığınızın yerinə salıbsınız içəri, 25 qadından da indi gəldi, 8 il iş verdiniz. Allah biz bu analar bunu götürürük, Allah götürməsin. Bütün günü biz anaların səhərdə, günortada, axşamda dualarımız ağzımızdan çıxan ən əziz sözümüz deyirik bizim babalarımızı. Başına bu işi gətirənin Allah cəzasını versin. Başqa bir, bütün hamımız amin deyə yanarıq. İnsanlar bütün hüquqi haqlarını məhkəmələrdə, yəni bu biz hərə qolun zoruna Rəkat Bala Kiyev kimi, bu hakimiyyət insanları, ona böyük Kiyev kimi ki, geçsin hər əlində bir balta, dəhrə, xəncərlə məsələlərlə eləməli, yoxsa məhkəmələrlə. Amma çox təəssüf ki, bu indi Namzət bəy də qeyd edədi, bu hesabat hazırlanmasında demək, daha çox əziyyətli olan insanlardan biri Oktay bəydir. Oktay bəy həqiqəti cəmiyyətə çatdırdığına görə bütün güc strukturlarına dəvət ediblər. Hamısında da hədə, yəni əslində xəbərdarlıq olunur, hədə olunur. Demək, həqiqətən də bu ölkədə oğurluq eləmək cinayət deyil. Amma oğrunu, o oğrunu göstərənin, əlin kəsirlər, danışanın, dilin kəsmək istəyirlər, görənin gözün çıxartmaq istəyirlər ki, belə bir şey olmayıb bu ölkədə. Əgər bu Əli Həsənovlar, böyük-böyük dövlət deyirlər, əgər bunlar doğrudan da xidmət edirsə bu dövlətə, onda görürsən, bu prezident niyə düşüb rayon-rayon, küçə-küçə məhdub yığır. Mən prezidentin vəzifəsidir ki,
çələrə düşüb damadı desin, damadı yüksün ki, məhdub gətirsinlər ki, yəni bizim müşküllərimiz. Bu fakt özü nəyi göstərir? Bu fakt ki, yəni bunu bir əvvələ bir göstərirlər ki, ki, bu xidmətdir. Bu əslində bu insanların, bu ölkənin nə tür idarə olunmasının göstəricisidir ki, demək, insanlar yalnız bu prezidenti tapıb küçədə, rayonda, harasa gəlsə, məhdub verir. Hələ onun aqibəti sonra o məsələ həll olunacaq, olmayacaq, o başqa məsələdir. Yəni, insanların müraciət edəcəyi bir yer yoxdur. Ona görə də biz bunların ən çox qorxduğu bu məsələlərin ictimai formada müzakirə olunmasıdır. Bu faktların bütün ölkə ictimaiyyətində və dünya ictimaiyyətində çatdırılmasıdır. Əgər düzsüzsə, əgər doğrudan da bu qanuna uyğun olaraq bu iş görülübsə, niyə bundan bu qədər qorxub və ehtiyatlanırsınız?